Tərana ilə canlı bağlantıdayıq. Tərana'ya keçməmişdən öncə, Tərana, yəqin ki, məni eşidirsən. Bəli, bəli, Zahar bəy, eşidirəm sizi, buyurun. Tərana, bir saniyə üzr istəyirəm. Deməli, qardaş övladlarının axtarışındadır. Xanımının övladlarını götürüb getdiyini söylüyüb bizə. Elə deyil, elə deyil. Mikrofonu götür. Bəli, bəli. Qəhrəman. Və 4 balandan xəbərin yoxdur. Xeyr. 1 il 5 aydır. Bəli, elə. Sentyabrdan bugünə də, oktyabr, noyabr, dekabr, yanvar, fevral. 1 il 5 aydır ki, balalarından xəbərin yoxdur. Belədir yoxsa yox? Düz, düz. Bu 1 il 5 aydır yoxsa 5 aydır? Xeyr, keçən sentyabrdan tapa bilmirəm. Bu sentyabr yox, 2020-nin sentyabrı yox, 2019-un sentyabrı idi o. 2019-cu ilin sentyabr ayından, hə? 1 il 5 ayda, 1 il 5 ay, tam olaraq 1 il 5 aydır ki, balalarından xəbərin yoxdur. Tərana'da bir informasiyamız var, gəlin canlı bağlanmışıq hal-hazırda və indi gedir, hara getdiyini biz görəcəyik. Və burada elə məqamlar var ki, qəhrəman, elə məqamlar var ki, biz birazdan bunları danışacağıq. Sənin doğru eləmədiyin şeylər var. Sən balalarından xəbərin, ümumiyyətlə balaların haqqında informasiyan varmı? Harada olduqlarını demirəm. Necədirlər, səhhətləri necədir, nə problemləri var o uşaqların? Var, yoxsa yoxdur? Neçə yaşları var, neçə oğlan, neçə qızdır? Xeyr, elə bil ki, bu müddətdən bəri tapa bilmirəm də. Yəni, ona zaman hər bir şeyin bilirdim. Nəyi bilirdin? Da necə yaşamaqlarını bilirdim, gedirdim, gəlirdim yanına. Gedirdin, gəlirdin. Bəli. Ona qədər yanında olmayıblar da onlar. Xeyr, bir il 5 aydır yoxdurlar, görə bilmirəm. Bir il 5 aydan qabaq yanındaydılar. Bəli, yanımda olublar. Bəs deyirsən, gedirdim, gəlirdim. Hara gedib gəlirdim? Bu müəkkəti sığınacaqda olanda deyirəm, gedib gəlirdim. Ondan qabaq yanımda olublar. Gedib gələndə bir paydan, püşdən, hər bir çörəkdən, yeməkdən aparırdı. Hanım özü görürdü ki, hər gedəndə 70-80 manat olaraq. Neçə sığınacaqda? Tərana, eşidirsən bizi? Bəli, zor. Tərana, nələr etdin? İndi canlı bağlantıdayıq. Ola bilsin ki, biraz geç satsın informasiya buradan Tərana'ya. Amma bizi tam eşidir, aydındır ona hər şey. Nələr etdin, nələr oldu və indi hal-hazırda hara gedirsən, Tərana? Zor bəy, deməli, Qəhrəman bəyin övladlarının axtarışı ilə bağlı dünən çox araşdırmalar elədik, çox ünvanlara müraciət elədik və nəhayət bir məlumat əldə etdik və bu məlumatın izi ilə biz hazırda bir ünvana yollanırıq. İndi tam dəqiq həm yerindəcə həmin məlumatı dəqiqləşdirməyə çalışacaq. Haradasa bir 20-25 dəqiqə sonra biz həmin ünvanda olacaq, amma əvvəlcə onu da deyim ki, aldığımız məlumat heç də ürək açan deyil. Mən nəyə əsasən belə deyirəm, indi bən onu yerində tam dəqiqləşdirib sizə deyəcəm. Çünki əldə etdiyimiz bəzi faktlar var və mənə elə gəl ki, Qəhrəman bəyində bizdən gizlətdiyi məqamlar çoxdur. Nələri gizlətmiş ola bilər, Tərana? Qəhrəman, nələri gizlətmiş? Amma əvvəlcədə mən heç... Heçsini gizlətmiş. Məsələn, bir ipucuları verə bilərsən? Biz ona 4 övladın taliyyə ilə bağlı, uşaqlarının səhəti ilə bağlı, Zahur bəy. Qəhrəman bəyin uşaqlarının səhəti ilə bağlı narahatlıq doğuran, bəli, sağlamlığı ilə bağlı narahatlıq doğuran məqamlar çoxdur. Mənim uşaqlarım ola gül kimi gedir. Və onun xüsusilə iki övladının vəziyyəti ilə bağlı. İndi mən deyə bilmərəm ki, o əvvəl gün kimi idi, amma indi hazırda ciddi problemlər var. 1-6 aylığın xəstəliyinə söhbət geçmir. Yox, mən məntiqilə desəm ki, mən onu sağlam buraxmışdım, deyir. Yəni, 1-6 aylığın əvvəli... Buyurun, buyurun. Sağlam getməyim. Mənə ilə gəlir ki, Zahur müəllim, Qəhrəman bəy içki aludəçisi olub, yəni mənim düşündüyüm qədəri ilə. Yəni, yaxşı atı ola bilər, məsələn, özü ayıq vaxtda hər şey uşaqlarını eləyə bilər, amma bilirik ki, içki içən zaman insan özündə olmur və ailə münaqişələri bu zəmində yaranmış ola bilər. Nə qədər içkidən dağılan ailələri biz görmüşük? Bəli, bəli. Yəni, sən niyə hər zaman deyirsən ki, firma müdürü günahkardır, yoldaşım günahkardır, hamı günahkardır, Qəhrəman suddan, süddən çıxmış ağ qaşıqdır və onun heç bir problemi yoxdur. Heç bir Azərbaycan xanımı öz ailəsini dağıtmağa meyilli deyil. Orada nəsə var. Nəsə varın arxasında da zarbə. İspitli içkin, baxımsızlıq, ailə diqqətinin ayrılmaması, qayğı göstərilməməsi, xanımın boğaza yığılması və belə bir adım atması. Heç bir xanım, heç bir Azərbaycan xanımı xoş günlə görə belə bir adım atmaz. Məllim, xanımın boğaza yığılması ata-ana yanına gedir. Cəmatın atası-anası balasını nə yığsın? Cəmatı sən alıb gətirmirsən, evdə sənin həyat yoldaşındır. Hə,
Həyat yoldaşın ola ola, atasını anası ona neyini bilər ki? Yox, bu evdən çıxırdı, atanın yanına gedirdi. Başqa bir adamın kimsə yanına niyə getməliydi? Əşi, nə ədiyyəti var ki, atanın ananın yanından çıxıb da artıq? Hər bir qadın gedir də, hər... Atanın ananın yanından çıxıb da qəhrəman artıq. Bu öyrətmədir də, öyrətmə ilə gedib də bu. Kimin öyrətməsi ilə gedib? Bilmirəm mən. Siz çalışardınız xanımınızı özünüzü öyrəşdirdiniz, siz öyrətmənizə baxardı. Xanımın mən nətər, xanım mən telefonumu oğurayıb 4 ay özündə gizli saxlayıb. Xanım mən nə bilim kimlərdən danışıbara qaçmaq istəyir, bilmirəm kimlər. Sizin telefonunuzu necə oğuraya bilər? Maşından düşüb telefon götürüb qoyub sizinə, fakt imişildə indi baxanlar varsa imişildə deyəcəklər, o xanım niyə döyülüb? Yəni 3 ay mən telefon gəzmişəm, telefon tapamamışam. Niyə? Şoförə demişəm, mənim telefonumu ver, deyib telefon məndə olmayıb, taksi şoförü olub. Amma 4 ay xanım öz telefonu, mənim telefonumu gizli saxlayıb özündə. Niyə də, niyə? Bilmirəm, səbəbin ondan sonrasını da tapın xanımı soruşun. Yax, neynirmiş ki bu telefonu? Bilmirəm, başım çıxmır. Bəlkə bu nəsə edilmiş Zahar bəy, ona görə telefonu... Bəlkə telefonu götürüb gizləsin, baxsın, görsün, sən neynirsən. Bəlkə xəyanət eləmirsən ona? Xəyanət nə xəyanət eləmişim? O mənə deyə bilməz ki, mən ona xəyanət eləmişim. Bəs kim kimə deyə bilər ki, xəyanət eləmişim? Necə? Xanımın səndən ailə qurana qədər ailə qurmuşdu? Bəli, qurmuşdu. Sən onun üçüncü həyat yoldaşısan? Mən elə bil birinci bilirdim, mən ikinci bilirdim, sonradan bildim ki, bir nəfər də olub. Üçüncü həyat yoldaşısan? Eşitliyimə görə, bəli. Övladı var idi sən ərə gələndə? Övladı özü demişdi, 8 aylıq olub, ölüb. Dörd uşağın dördü də səndən bərabər ailə nigahında olan övladlardı. Bəs sən necə oldu ki, ondan ailə həyatı qurdun? Niyə başqa bir insandan qurmadın? Məsələ, üç dəfə ailə həyatı qurmuş bir insandan. Onların... Mən demirəm, amma insan ailə həyatı qura bilər insanın həyatında. Elə deyil, Əkbər bəy. Yox, seçimiz Zahar, özümüzü axlayamayın. Yox, mənə maraqlıdır. Burda nə var, düzgün Zahar, mənim bir də səhv ola bilir. Yəni, onların öz dostları var idi, onların evinə gedib gələn adam, o düzüb qoşub bunu mənə. O qadın da mənə zəng edib, gedib qasıtmışam onu. Sən ailəli olmuşdun? Bəli. Sənin övladların var? Neçə il evli qalıblar? 11 il. 11 ildən qabaq sənin ailə həyatın var idi. Bəli, olur. Neçə övladın var? 2. Onlar haradadır? Dəşbatandı. Baxırsan onlara? Baxırsan, yəni 2012 il baxmışam da. Yəni, alimentin ödəmişəm də, kömək deyiləmişəm. Neçə yaşları var? Böyüklərində əskəriyə geyib gəlib, qız nişanlıdır. Əskəriyə geyib gəliblər, qız da nişanlıdır? Bəli, danışıram, özüm bir gündə. Danışırsan, görüşürsən? Bəli. Ünsiyyətin var mı? Yox, görüşmə yoxdur, sadəcə telefonla danışırım. Bəs niyə görüşmürsən? Anası yox. Nəyə vaxtı, nədir? Yox, vaxta görə dör, xeyr məlum. Anası biraz, nəsədə, yağın. Hamının anası pis oldu da. Pis demirəm, anasının yağın. Hamısı anası pis oldu da. Sən yaxşı oldun da, qəhrəman. Nə yaxşı oğlansan sən? Pislikdən getmir məsələn. Anasının yanı ki, nəyəsə, özü qoymur da görüşməyə. Aha. Aydındır. Qısa bir fasiləmiz olacaq. Tərana hal-hazırda gedir. Tərana hal-hazırda gedir, elə bir yerə gedir ki, oradan bizə 100% bir informasiya verəcək. Amma sənin iki uşağından bağlı çox qaranlıq məqamlar var. Qurban, çox qaranlıq məqamlar var. Və bu belə qala bilməz. Bunun öhdəsində... Onlar Azərbaycan vətəndaşıdır, başa düşürsünüz? Onlar Azərbaycan vətəndaşıdır. Uşaqların üzərində şovlar qurmaq olmaz, uşaqların üzərində taleləri ilə oynamaq olmaz. Onlar bizim sağlam gələcəyimiz olmalıdırlar. Balaları bu formada belə gizlin-gizlin, saxlın-saxlın, haralardasa belə böyüdə-böyüdə, böyütməyə-böyütməyə onların evini belə yıxmaq olmaz. Məhz sizin ailənizdə, Səlimə xanım, demədiyin şeylər var. Hansılar ki, çox böyük skandallarınız olub ailənizdə və onu deməmsiniz burada və oğlunuzun elə bax, oğlunuz sizin o söz-söhbətlərin qurbanına çevrilib. Mən istəyirəm bugün burada bunların hamısını danışasan, səmimi və açıq etiraf eləyəsən.